Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Bugün təqdim edəcəyim videoda sırf ingilis dilinin öyrənilməsi ilə bağlı lazım olan ən əsas proqramları bölüşəcəm sizlərlə. 2-3 proqram var ki, sırf dinləmə üzərindən sizin dilinizi inkişaf etdirəcək proqramlardır. Bu proqramları ayrıca izah edib sizin vaxtınızı almaq istəmirəm. Çünki mən izah etsəm belə də siz onsuz da özünüz onu ayrıca, necə deyim, işləyəcəksiniz, ayrıca baxacaqsınız. Proqramların əsas xüsusiyyəti nədən ibarətdir? Sırf dinləmə tapşırıqları üzərindən sizlərə müəyyən, necə deyim, dinləmələr verir, tapşırıqlar verir. Həmçinin dinləyərək onları işləyirsiniz. Həmçinin də orada bilmədiyiniz sözün üzərinə vuraraq həmin sözlərin, indi Azərbaycan dilində tərcüməni tapmaq biraz problemdir, ona görə tərcümə proqramına getməlisiniz. Amma əsas olaraq onun ingiliscə versiyasını sizlərə təqdim edir və qısa olaraq da deyim ki, bir dil öyrənən zaman ən əsası ingiliscə fərqi yoxdur, digər dillərdə də çalışın ki, dinləməni bol edin. Çünki dinləməni nə qədər çox etsək, dilimiz o qədər inkişaf edəcək. Çünki dinləmə həm sözlərin təkrarına, həm cümlənin quruluşuna, həm tələffüzə, həm aksentə çox kömək olur. Buyurun, proqramları Play Store bölməsindən yükləyə bilərsiniz. Adlarını da ekranda görürsünüz. Çox sağ olun.